Nazmi xanım, siz Orhun Yayın Evinin direktoru və Anadolu Üniversitesinin doktorantısınız. Düşünürük ki, siz bizim təhsillə bağlı suallarımıza daha düzgün cavab verə bilərsiniz və bir peşəkar kimi. Ümumiyyətlə, necə düşünürsünüz? Bir qədər Avropa təhsilinə yaxın olan Türkiyə təhsili ilə, ali təhsili ilə, Azərbaycan təhsili arasında hansı fərqlər var? Hər birinizi salamlayıram, məmnun oldum sizləri görməyə və düşünürəm ki, çox gözəl bir məqama toxundun. Azərbaycan Türkiyə təhsilində Avropa təhsilindən başqa digər ölkələrin təhsili ilə müqayisə eləyəndə Türkiyə təhsili daha Azərbaycandan gəlişmişdi. Siz bunu özünüz də yəqin ki bilirsiniz. Bunu nəyə əsaslanıb deyirəm? Bilirsiniz ki, artıq illərdir bizdə də test üsulu ilə universitetlərə qəbullar var, yeni qəbul formaları var. Ancaq bizdə universitetə daxil olandan sonra oxumaq, oxuyandan sonra yüksək lisansı, magistraturanı qazanmaq, daha sonra doktorant olmaq, alim olmaq, professor olmaq, dosent olmaq kolay olduğu qədər Türkiyə Respublikasında, Türkiyə Cumhuriyyətində daha çətindir. Ona görə ki, bizdə bütün zorluqlar, bütün güc universitetə qəbul olana qədər tökülürsə o elmin, biliyin, kitabın üzərinə, Türkiyədə qəbuldan sonra o zorluqlara qatlaşmalı olursan. Bunu nədən deyirəm? Məsələ, bizdə bir öyrəncinin, bir tələbənin imtihan kəsiri varsa, zaçot kəsiri varsa, onu bir tanışdıqla mı, bu müəllim mənim tanışımdır, bu universitetin rektoru mənim atamım mı, qohumum mu, dostudur, o qiyməti alırsan və kursdan kursa keçirsən. Amma asla və asla Türkiyədə böyle bir şeyle rast gələ bilməzsən. Mən o məqama toxunmaq istəyirdim. Rüşvətlə bağlı Azərbaycan təhsilində vəziyyət məlumdur. Yəni bu barədə danışmayalım məncə heç. Bəs Türkiyə bu mərhələni necə atladı ki, rüşvətsiz bir təhsilə keçdi? Cavid bəy, bilirsiniz ki, mən yəni o təhsilin kökündən konuşmaq mənim üçün zor olar. Ona görə ki, mən Türkiyənin təhsili mənə elə gəlir ki, neçə 10 min illər bundan artıq əvvələ aiddir ki, bunlarda təhsil sistemi belədir və mən özüm gözümlə gördüyüm, o təhsil sisteminin içində olduğum üçün gördüklərimə yəni müşahidə eləyib öz fikirlərimi deyə bilirəm ki, bizdə məsəl üçün test üsulu olsa da bir-birindən köçürmə yolu ilə, bir-birinə köçürmə o cavabları vermə yolu ilə də qəbulların olduğu halda Türkiyədə universitetdə oxuyan öyrəncinin, tələbənin böyle bir imkanı yox. Məsələ, bizdə bir il, iki il sınıftan sınıfa, kursdan kursa keçə bilmədisə, onu avtomatik olaraq universitetdən xaric eləyirlər. Amma Türkiyə təhsilində, təhsilində belə bir şeylərin rastlaşmazsan. Ona görə rastlaşmazsan ki, 10 ilə, 20 ilə orada 4 il ali təhsili bitirən var. 20-ci ildə, 19-cu ildə bitirən var o bakalavr pilləsini və ona heç bir təzyiqlər olmur, universitetdən xaric təzyiqləri olmur. Türkiyə bizdə ali təhsil aldığımız halda Türkiyə öyrəncilərinə təhsil verir. Bildinizmi fərq nə qədərdir burada? Ali təhsil almaqla universitetin təhsil verməsi fərqlidir. Türkiyədə rüşvət yoxdur. Bəs müəllimlərə hörmət və səviyyədə istər ictimaiyyət tərəfindən, istər dövlət tərəfindən? İstər universitetin qapısından içəri girdin, hizmətçisindən müəlliminə, rektoruna qədər məmur sayılır. Bilirsiniz onu. Və onların istər hörməti, istər şəxsiyyəti, istər aldığı maaş bizdən qat-qat yüksəkdir. Və mən inşallah istəyərəm ki, bizim də ali məktəb ocaqlarında müəllimlərin maaşı, professorların maaşı yüksək olsun ki, o universitetdə, o təhsildə rüşvət götürülsün. Nə qədər ki, müəllim 170 manata, 200 manata universitetdə dərs deyəcək, onun müqabilində də savadsız tələbələr də artacaq, savadsız tələbələr də universitetdən məzun olacaq və bu müəllim rüşvət almaq məcburiyyətində olacaq hər zaman. Azərbaycanda professor 170 maaş alan bir alimin yetişdirdiyi alim də gələcəkdə 170 maaş alır. Amma belə ki, şu yaradan insanlar ki, var heç bir təhsili yoxdur, amma milyonlar qazanır. Bu situasiya Türkiyədə də yaşanır Azərbaycanda. Türkiyənin təhsilində yaşanmır.
Türkiyənin təhsilində mən 100% əminliklə deyə bilərəm ki, Türkiyə təhsilində bəlkə İsraildən sonra ikinci bir ölkədir ki, oranın təhsilində rüşvət yoxdur. Heç bir vaxtı orada rüşvətlə professor ola bilməzsən, dosent ola bilməzsən, Milli İlimlər Akademiyasında otura bilməzsən. Amma bizdə 4 sənə bakalavrı qiyabi oxuyan magistri dostlarının, müəllimlərin, tanış-bilişin hesabı ilə bitirən və disertasiya yazan bugün Milli İlimlər Akademiyasında 2 dənə, 3 dənə, 5 dənə olsa da alimlərimiz var. Amma siz bununla mən əmin eləyə bilərəm ki, Türkiyə Cümhuriyyətində qarşılaşa bilməzsiniz.